İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Rusiya, Azərbaycan, Ermənistan və Gürcüstandan sonra Türkiyəyə səfər edib. Məhəmməd Cavad Zərifin İstanbulda Türkiyəli həmkarı Mövlud Çavuşoğlu ilə görüşündən sonra hər iki nazir mətbuata açıqlamalar edib. Regionda mövcud vəziyyətlə bağlı danışan Mövlud Çavuşoğlu bildirib ki, Qafqazda sülh hər kəsin xeyrinə olacaq. Azərbaycan Cumhurbaşkanı Sayın İlham Aliyevin önərisi, yenə Sayın Putinin dəstəkləməsi, Sayın Cumhurbaşkanımızın və diğer liderlerin de desteklemesiyle 3+3 formatta Güney Kafkasya ile ilgili bir işbirliği planlıyoruz. Güney Kafkasya'daki barış ve istikrar herkesin yararınadır ve bu bölgedeki normalleşme yine özellikle bölge ülkelerinin yararına olacaktır. Ama en çok da Ermenistan ve Ermenistan halkı faydalanacaktır. Dolayısıyla Ermenistan'ın da bu doğrultuda yapıcı adımlar atmasını bekliyoruz. Region ölkələrinə səfəri ilə bağlı danışan İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif də Qarabağla bağlı əldə olunan razılaşmaların və sülhün bölgəyə böyük inkişaf gətirəcəyini deyib. Dər səfəri bi Azərbaycan, Rusiya, Ermənistan və Gürcüstan təkid kərdim ki, bayad Azərbaycan, Rusiya, Ermənistan və Gürcüstana səfərlərim zamanı bildirdim ki, keçmişi gələcəyə gedən yol kimi görməliyik. Qarabağda atəşkəs daha davamlı olmalı, ticarət və iqtisadi əlaqələrin canlanmasına şərait yaratmalıdır. Atəşkəs mövcud təyid bəşə və möhkəmtər bəşə bu həmkariyə iqtisadi. Məhəmməd Cavad Zərif yaxın gələcəkdə ölkəsində Azərbaycan, Türkiyə və İran Xarici İşlər Nazirlərinin görüşünün keçiriləcəyi ilə bağlı da məlumat verib.